Azərbaycanlı iş adamı Mübariz Mənsumovun həbs edilməsinə dair Türkiyə mediasında xəbərlər yayılıb və bu xəbəri Mənsumovun köməkçisi də təsdiqləyib. Ümumiyyətlə, Mübariz Mənsumovun həbsinə aparan yolun nişanəsi elə onun mətbuatda tez-tez vurulmasının ilkin göstəricisi idi. Mübariz Mənsumovu nəyə görə yaxud kimə görə həbs edə bilərlər? Qaranlıq qalan sualları araşdıraq və təhlil edək. Əvvəla qeyd etmək istəyərdim ki, Mübariz Mənsumovun rəhbəri olduğu Palmer Şirkətlər qrupunun ən çox güclü rəqibi hesab edilən SOCAR və onun prezidenti Rövnə Qabdullayev illər öncə Mübariz Mənsumova qarşı məkinli planlar qurmuş, onun şirkətini çökdürməyə cəhd etmişdi. Sonuc olaraq bunu başarmayan Rövnəq Abdullayevlə Mübariz Mənsumov arasında müəyyən ədavət qalmaqda idi. Bu həbsin FETÖ-terror təşkilatı ilə bağlanması da həbsin arxasında duran gücün kimliyini ortaya çıxarır. Yaxın keçmişə nəzər salsaq görərik ki, Mübariz Mənsumov öz Facebook hesabında Rövnəq Abdullayevə qarşı sərt sözlər işlətmiş, bir növ onun kimliyini ifşa edəcəyi ilə bağlı hədələmişdi. Buradan da belə qənaətə gəlmək olar ki, Rövnəq Abdullayev artıq bütün gücünü Mənsumovun həbsinə qoyub. Nəinki gücünü, hətta öz adını, gördüyü qara işləri də. Bu məqamda bir atalar misalı yada düşür. Güzgüyə baxıb adını özgüyə qoymaq təmsili. Bura qədər aydındır. Bəs belə bir sual yaranır. Rövnəq Abdullayev sifarişçidirsə, Türkiyə hökuməti bunu nəyin müqabilində edib? Gəzən iddialarda isə bildirilir ki, indi yox, hələ bir neçə ay əvvəl Rövnəq Abdullayev 5 milyard investisiya vəsaiti vəd edib. Özü də kimə? Şəxsən Rəcəb Tayyib Ərdoğana. Kimin puluyla? Azərbaycan neftinin. Bir tərəfdə Azərbaycanın fəxri hesab ediləcək, öz gücünə irəliləyən var dövlətdən başı gicəllənməyən və minlərlə Azərbaycanlının dar günündə yanında olan Mübariz Mənsumov. Digər tərəfdə Azərbaycan büdcəsindən milyardlar oğurlayan, oğluna 2 milyonluq saat alan Rövnəq Abdullayev. Elə Mübariz Mənsumovun dili ilə desək, heç sizin iziniz tozunuz da qalmayacaq bu tarixdə. Bu millətin cibindən, dövlətdən uğurladıqlarınızı fitil-fitil gətirəcək burnunuzdan. İsmail İslamoğlu, Kanal 13.